Bugünə dək ölkə üzrə taxıl zəmlərinin 45,2% biçilib, 1,4 milyon ton məhsulu yığılıb. Taxıl üzrə orta məhsuldarlıq hazırda 31,3 sentinerdir. Biçinin optimal müddətdə başa çatdırılması nəzərdə tutulub və ötən həftədən etibarən isə Ucqar Dağ rayonu olan Yardımlıda yeni nəsil kombaynlar vasitəsilə taxıl biçindən start verilib. Artıq ikinci ildir yardımlı fermerlər taxıl biçini zamanı yeni dağ kombaynlarından istifadə edirlər. Ən son model müasir kombaynlar fermerlərin işini çox asanlaşdırıb. Bu il ümumilikdə 20 ədəd innovativ dağ kombaynı biçinə cəlb edilib. Biçin aparacaq yeni 4 ədəd kombaynın bugün yardımlıda çətin relyefli sahələrdə test edilərək təqdimata həyata keçirilib. Hal-hazırda yardımlı rayonunda bizim ötən il cənab prezidentin dəstəyi ilə aldığımız innovativ kombaynlardan 4 ədəd cəlb eləmişik. Eyni zamanda digər 3 ədəd köhnə model olan kombaynımız, Umumiş Dağqa Servizin 7 kombaynı işləyir. Yardımlı rayonunda 3200 hektara yaxın taxıl sahələr əkilmişdir. Bundan 220 hektarı arpa sahəsidir. Hal-hazırda biz həmin arpa sahəsinin biçilişlər həyata keçiririk. Amma yaxın günlərdə çox böyük ehtimal 2 gündən sonra buğda sahələrinin də biçininə başlayacaq. Ümumiyyətlə bu kombaynların hal-hazırda arxamızda gördüyünüz ərazidə işləməsi bizim ölkə üçün çox böyük bir yenilikdir. Əvvəlki illərdə fermerlərimiz məhz belə relyefli, çətin relyefli ərazilərdə əkin aparmaqda çətinlik çəkirdilər. Çünki həmin əkdikləri taxıl sahəsini biçmək onlar üçün çox böyük risk idi. Elmin Rəhmanovun sözlərinə görə yeni nəsil kombaynların sayəsində artıq dağlıq və dağətəyi zonalarda da taxılçılıq təsərrüfatlarının inkişaf etdirilməsinə yeni imkanlar açacaq. Əkin təyinatlı olub, lakin əkilməyən torpaqların əkinə cəlb olunmasına şərait yaranacaq. Bu il 5 hektar sahədə əkin əkmişəm, məhsuldarlıq yaxşıdır. İndi belə getsə, gələn ildən daha da artıracağım əkin sayəsi ki, daha çox məhsul götürürüm. Əvvəlki texnikaların işləməkdənsə, indiki texnika daha səmərəlidir. Çünki biçini keyfiyyətini aparır, itki yoxdur. Əvvəllər fermerlər yalnız meyilliyi az olan düzənlikli aran rayonlarında suvarma şəraitinə taxıl əkindən məhsul götürə bilirdisə, yeni nəsil kombaynların sayəsində hamar olmayan relyefi dağlıq və dağətəyi rayonlarımızda da dəmiyə şəraitində dənli bitkiləri becərə biləcəklər. Bu il ölkə üzrə biçinə ümumilikdə 1900-dən çox taxıl biçən kombayn cəlb olunub ki, bunun da 700-ədəki Agroservis Açıq Səhmdar Cəmiyyətinə məxsus olan 1280-dən çoxu isə fiziki şəxslərin və iri təsərrüfat sahiblərinin istifadəsində olan texnikalardır. Ötən ildə olduğu kimi bu ildə Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən ilk əvvəl 50 hektara qədər olan taxıl sahələri biçilir. İsmail Cəfərli, Elviz Nəsirli, Yardımlı.